bizi bir dənə saxlayanın nənəmiz olur. Görsən, həmişə mən nənəmə alqış eləyirəm ki, nənəm olmasaydı, biz düzlərdə idik. Əgər nənəm bizi çəkib döşümdən saxlamasaydı ki, qardaş ikimizi, əmin bizə yer durası deyil idi. Nənəmin qorxusundan ev nənəmin adına idi, ev nənəmin idi. Nənəmin qorxusundan heç nə deyə bilmirdi, başa düşürsən, istəmirdi. Deydi, bunu mən uşaq saxlayacağım, onlara bir neçə saxlamırdı bizi, nənəmi saxlayırdı. Nənəmin bir dənə qızı var, o çox imkanlıdır. O baxırdı, nənəmə pul göndərdi, nənəm də bizə yedizdirirdi. Özü yemirdi, bizə yedizdirirdi. Mən görsən, bu canlıda əvvəl bir gündən demişdim ki, nənəm bizə əgər çəkil saxlamasaydı, dədəmizə versəydi, indi biz Bakının küçələrində idik. Mən hə, indi mən belki traslarda zadda yollardaydım. Analığımız bizi qovalamışdı evdə, baxası da bir şey döyülüydü, cavan gəlindi. Dur, mənə baxası döyülüydü ha. İndi biz Bakının küçələrində idik, Allah and olsun, belki mən küçələrdə idim. Bilmiyorum, haralardaydım. Allah rəhmət eləsin. Həmişə mən ona borcluyam. Bu evdə eşikdə oturmuşam, son sayəsində oturmuşam. Elə qardaşıma da bax belə bir ev alıbdı. Bax belə otoşuna, 14 otaqlıdır. Məndə ondan çoxdur otaq. Onda həyət 4 sotdur, məndə 10 sotdur. O lap şəhərin lap sentr yerində qalır. Mən yox, mən Təzəbazar tərəfdə qalıram. O lap sentrin yerdə olur. Elə bir şəhərlərin tutaq ki, mən qalıram şeydə, belə deyək də, mən qalıram tutaq ki, Bakının harasını deyim, qodayım. Mən qalıram Tarqovda, qardaşım da qalır şeydə, Portibakuda. Əmimi, baxdıq ki, bugün qayıt atıblar mənə, oturub məndən danışır. Pis deyir məni, başa düşürsün. İzləyicilərimə, kütləmə, türkələr demişkən, haqqarət eləyir. Başa düşürsün, haqqarət eləyir, sən kimsə ki, oturmuşsan, ölü yerində də ameliyyat olmuşsan, ölü yerində öz canlını apar. Lazımdır sana mənim, dərdim daşım düşüb sənin başına. Həqiqi daşın düşüb başına. Sən mənə dəstək olanların adını çəkirsən, nə çəkirsən, öl yerə girdə. Həqiqi onun qoca aldıqca başı gedibdir, ağlı gedir. Ləman da səs atıbdır mənə, Allah haqqı, Ləman az səsə qulaq az, aç canını da. Ay babuş, o etibara girdim, yazdım ki, mən babuşun nişanlısıyam, mən atdı bloka. Gecdi o. Həqiqi, yazdı nişanlısıyam, sən atdı bloka. O sikiri. Naharsın, baxdı ki, nişanlım da var, göz götürülmədi, çat verib çat deyil. Bugün olsa get duxularımı qabağında, duxularımı sayırmış ki, kişinin o qədər duxuları olmaz. Kişinin o qədər duxuları olmaz, pul verib duxu almamış ama hərə mabir xanım əlində pay gətirib evimə duxalıb reklam eləmişəm. Getdim, fısqırtdım üstümə nəyi var, özəb onun birdən. Bu tərəfim Dubai iskit qoxur, bu tərəfim də German iskit qoxur. Elə bir çibib çıxmışam duxu ilə.